Salam, hər vaxtınız xeyirli olsun əziz və dəyərli kanal izləcilərim. Samçonun Zəbran Məhəmmədi yolunda 3 otağlı gözəl həyət evi satışa çıxıb. Zəhmət olmasa videonun sonuna qədər baxın, bütün məlumatlar videonun daxilində qeyd olunub. Ev 2.2 sot torpaq sahəsində inşa edilib, ümumi yaşayış sahəsi 120 kvadratdır. Sənəd qutsadır, qiyməti videonun aşağısında qeyd olunub. Real alıcı olsa qiymətində endirim olacaq. Gördüyünüz kimi bura əkin sahəsidir, əkin sahəsi içində. Nə istəsəniz əkə bilərsiniz. Yerdən 12 daş kürsüdədir. Həyətinə rahat 3 dənə maşın daxil olur. Bura evin zircəmlisidir, yəni gördüyünüz kimi zircəmlisə otaqları paylaşır. disə evin yolunu göstərir. Bura gördüyünüz kimi evin yoludur. Yəni gördüyünüz kimi, yəni bu evdən burda bir neçədə nədir? Yəni rəngarəng -rəng evlərdir, hamısı bir-birindən gözəl evlərdir. Əziz qonaq azizlərim, Yeni videoları izləmək üçün kanalımıza abunə olub bildirişləri açmağı və videoları paylaşmağı unutmayın. Öz əmlakınızı bizim kanalda yerləşdirmək istəyirsinizsə kanalımıza müraciət edə bilərsiniz. Mərkəzi yoldan evə hardasa olar 60-70 metr. Bütün marşrutlar Emin yanından keçir. Daxil oluruq evə. Yenə yəni, qalxırıq belə. Gördüyünüz kimi pilləkənləri də ağla ilə yığılıb. Ev dairəvi, cüt daşla tikilib, betonu tökülüb, kəməri atılıb. Çox gözəl. Evdə rəngi var, la, dameti döşənilib. Həyəti tam səliqəli formada yığılıb. Gördüyünüz kimi bu evdən bir də bir neçə dənədir. Yəni bir neçə ailə üçün münasibdir. Daxıl oq elə. Gördüyünüz kimi ev tam təmirlidir. Dəhlizdən otaqlara paylaşır. Deməli dəhlizdə çağa mətbəxidir. Çox gözəl evdir. Yəni geniş işıqlı otaqlar var. Mətbəxdən həyətə baxılır. Kombi xəttləri də çəkilib. Geniş ql otaqları var. Aboylar da bir-birindən gözəl fərqli. Brotaz olar. Deməli, daxil olanda solda zalıdır. Zalı da halda soğlar 25-26 kvadrat. Zaldan da həyətinə baxılır. Bir də qeyd eləmək istəyirəm. Sabulçunov Zafar Məmmədov yolunda 3 otaq gözəl həyət evi satığa çıxıb. 2.2 sotda torpaq sahəsində inşa edilib, ümumi yaşama sahəsi 120 kvadratdır. Sənədə kubçadır, qiyməti videonun aşağısında qeyd olunub. Real alıcı olsa qiymətində endirim olacaq. Bütün marşrutlar evin yanından keçir. Mərkəzi yoldan evə hardaça olar? 60-70 metr. Bəlkə də az olar. Burada çanın üzərindədir. Qazlı soyuş və dağımıdır. Ətrafında tam yaşayış var. Burada bir yataq otağıdır. Yəni hər bir şəraiti var, gördüyünüz kimi ev tam təmirlidir. Bu halda nə fikirlərimiz olsa, zəng edib əlaqə saxlaya bilərsiniz. Əlaqə vasitələrimiz videonun aşağı hissəsində qeyd olunub. Sağ olun, təşəkkürlər izlədiyiniz üçün.